Deresi'ni Güvercin kentinde anadan olmuşam. Bizim kendimiz çok menzereli bir yerde, demeli dağın eteğinde yerleşmişti. O dövrde bizim kendimizde 4. sınıfa kadar mektep var idi. 4. sınıfa kadar o mektep okuyandan sonra tahminen 12 kilometre mesafede Polat kentinde 7'li mektep var idi. Demeli biz balaca uşaq olmağımıza baxmayaraq, kiçik olmağımıza baxmayaraq, gündə 12 kilometr yolu səhər gedib, axşam qayıdıb gəlir, orada təhsil alırdıq. Bu cür təhsil aldıq, sonra Polat məktəbində, onun orta məktəb olmadığına görə 10-cu sinfi Gülkənd kəndində qurtardıq. Bizim o dərənin böyük gözəlliyini hər kəs bilir və vaxtı ilə o dərənin çox gözəl vaxtları olub. Və məlum olduğu kimi mənfur ermənilərin son hərəkətləri ilə əlaqədar Qaraqoyunlu cəmatı çox bir faciəli şəkildə köçməyə məruz qaldı. Doğrudur, köç zamanı mən kənddə deyildim. Mən 1953-cü ildən Bakıda təhsil almağa başladım və sonra da fəaliyyətimi Bakı Dövlət Üniversitesində davam etdirdim. O dövrlərdə mən buradaydım və Çaykənd kəndindən orada telefonçu çox böyük harayla zəng edirdi ki, Niftalı müəllim, bəs burada cəmaatı mühasirəyə alıblar, cəmaat çox ağır vəziyyətdədir, orada siz ziyalısınız, baxın dövlət quruluşlarından bizə nə kimi kömək ola bilər, nə ola bilər. Heç bir şey təbii ki, o zaman etmək mümkün olmurdu. Çünki belə hesab edirdilər ki, o zaman ki, hakimiyyətdə olan adamlar belə hesab edirdi ki, nəsə bu hayküydü, cəmaat nədənsə istifadə edib gəlmək istəyir. Hadisə ilə gətirdi ki, hər kəsin bildiyi kimi çox ağır vəziyyətdə Qaraqoyunlu dərəsinin cəmaatı oradakı varını, dövlətini, nəyi varsa malını, qarasını buraxaraq ağır bir şəraitdə köç etdilər. Bu zamanı biz ziyalılar, Ermənistandan olan ziyalılar toplaşdılar ki, bu bizim cəmaata müəyyən dərəcədə, mənəvi də olsa kömək göstərək. Ona görə 1988-ci ildə Azərbaycan Qaçqınlar Cəmiyyəti yaradıldı. Bu cəmiyyət bir qrup ziyalıların təşəbbüsü ilə yaradıldı və mən o cəmiyyətin sədri oldum. Cəmiyyətin sədri olduğu müddətdə əlimizdən gələn qədər və imkan verilən qədər cəmaata mənəvi dəstək olduq. Onların yerləşdirilməsində, məsələ, yeni yaşmada, ondan sonra alt ağaç tərəfdə, oralarda yerləşməsi, rayonlarda yerləşməsi, rayonlara getdik. Və əlimizdən gələn qədər cəmaatımıza yardımcı olmağa çalışdıq. Və ondan sonra da Qaçqınlar Komitəsi, o zaman fəaliyyət göstərdi, o dövlətin təşkilatı idi. Bütün maddi imkanlar, bütün hər bir şey onların əlində idi. Zaman keçdikcə dövlət, ulu öndərimiz yenidən hakimiyyətə gələndən sonra bu qaçqınların hüquqlarının bərpası, onların işlə təmin olunması, onların bütün sosial şəraitinin yaxşılaşması barəndə görülən tədbirlər bu qaçqınların vəziyyətini müəyyən qədər yaxşılaşdırdı. Ölkənin orta məktəbini ilk dəfə olaraq qızıl medalla qurtardım, deməli ilk medal alan oldum. Ümumiyyətlə, orta məktəb həyatı o qədər gözəl, o qədər sevinçli həyat idi. Belə gözəl, güzəl keçirdi, çox böyük ciddiyyətlə müəllimlərimizlə gözəl müəllimlərimiz vardı. İxtiyar müəllim, Mamit müəllim, Süleyman müəllim, bütün müəllimlərimiz çox gözəl müəllimlərdi. O dövrün adamın xatirəsində elə şirin qalıb ki, çünki müəllimlər bütün qüvvəni sərf edirdi ki, hər kəsə də kimliyindən asılı olaraq, eyni münasibət bəsləyərək sərf edirdi ki, hər kəs yaxşı olsun və biz də bundan istifadə edirdik. Sonra mən gəldim, imtihansız Bakı Dövlət Universitetinin fizika fakültəsinə qəbul olundum. Burada da yenə də həmən o Gölkənd ruhunu davam etdirdim və üçüncü kursdan etibarən orada da belə bir qayda var idi ki, bütün qiymətləri əla olan tələbələrə və ciddi fərqlənən tələbələrə fizika fakültəsində cəmisi 3 adlı təqaid var, 3 adlı təqaid. Onun 3-cü kursdan etibarən o təqaidlərdən birini mən aldım. O zaman o təqaidin adı Kalinin təqaidi idi. Onu da qeyd edeyim ki, o təqaidə verilən pul 700 manat puluydu. Baş müəllim də alırdı 1200 manat.
Deməli, o təqayyid tələbə üçün çox yüksək təqayyid idi. Ancaq şərt var idi ki, bir dənə də 4 alsan o təqayyiddən məhrum olurdu. O cür qurtardım. Deməli, 5-ci kursda beynəlxalq konferans var idi Kiyevdə. O konferansa getdim. O konferansda da yenə də fərqlənmə diplomu aldım. O diplom da hazırda durur. Ondan sonra o zamanlar təyinat var idi. Təyinatla məni Bakı Dövlət Universitetində saxladılar laborant olaraq. 58-ci ildə məzun oldum və 59-cu ildə Leningrada, indiki Sankt-Peterburq şəhərində SSR Elmlər Akademiyasının Yüksək Molekullu Birləşmələr İnstitutunda məqsədli aspiranturaya getdim. Orada aspiranturada bizim laboratoriya belə idi ki, demək olar ki, hamısı Yahudi idi. Çox dərin bilikli, geniş dünya görüşləri var idi. Mənim ilmi rəhbərim dünya şöhrətli akademik Wolkenstein idi. Onun mənim ümumiyyətlə dünya görüşümün formalaşmasında, ümumiyyətlə inkişafımda müstəsna rol olub. Çox maraqlıdır ki, mən ora gedəndə, mən onun insanlığından da danışmaq istəyirəm. Ora gedəndə təbii ki, ilk dəfə mən kənddən gəldiyim ilk gəlişim onun üzrədə Bakı idi. Bakıdan da ilk çıxışım Leningrad idi. Təbii ki, burada müəyyən işlər keçirirsən, sıxıntılar keçirirsən. O gözəl, elə gözəl insan idi ki, bu sıxıntını nəzərə alıb bir gün mənə dedi ki, bəs yoldaşımla birlikdə səni bilet almışıq, kinoya dəvət edirəm. Kinoya getdik, orada bir hadisə baş verdi. O hadisə mənim bu gün də yadımda qalıb, ona rəayət edirəm. Kino başlayan kimi yuxu mənə apardı. Yuxu mənə aparanda böyrümdən belə vurdu bir tövəb, dedi ki, nə inirsən, mən belə uyandım. Fikirləşirəm ki, mən axı cavan idim özümə, xoruldama da yox idi. Mənə dedi ki, bilirsən nə var, burada vaxt keçir. Sən bir də ki, bura deyə pul verir. Yəni, pul başıma qalxmaq üçün demirdi ha. Yəni, deyirdi ki, çəkilən, xərclənən hər bir pulun əvəzində sən müəyyən bir bilik əldə eləməlisən. Qazanca vaxtı boşuna itirməməlisən. O, bunu niyə mənim misal çəkdim? O, bugünə qədər mənim qulağımda bir tənək masalı vəziyyətdə durur. Yəni, pulu və zamanı qiymətləndirmək lazımdır. Pulu qiymətləndirmək demək deyil ki, xəsis olmalısın, elə yox ha. Yəni, xərclədiyin hər bir pul faydalı işlə sərf olunmalıdır. Nə isə, o zamanı molekulyar biologiya SSR dövründə arzu olmayan ixtisas sayılırdı. Bu, genetika ilə zaddan əlaqədar olaraq mənim öyrəndiyim molekula gen molekuludur, dezoksiribonukleon turşusu. O iş institutun deməli, elmi planının kənarda görülən işiydi. Çünki o zamanı o işlərə SSR-də yaxşı baxmırdılar. O mövzuda mən dissertasiya hazırladım. Deməli, elmi rəhbərim sayəsində mənim dünya görüşüm genişləndi. Təkcə dissertasiya üzrə yox. İstər ədəbiyyata, istər tarixə, meyil. Onun tərəfindən məndə çox böyük həvəs yarandı. İncəsənətə həvəs yarandı. Nə isə, uzun sözün qısası, bu dissertasiya işini mən 1962-ci müdafiə eləyərək Bakı Dövlət Universitetinə qayıtdım. Bakı Dövlət Universitetində müəllim vəzifəsində çalışdım və görünür mənim fəaliyyətimi nəzərə alaraq məni deməli 1966-cı ildə Bakı Dövlət Universitetində SSR-i Ali Məktəbləri müəllimlərinin ixtisasına artırma fakültəsi yaradıldı. O fakültənin yaradılmasını o zamanki rektor Mehdi Əliyev mənə həvəl etdi. O fakültə yarandı və mən onun dekanı oldum. Orada 2 il mən onun dekanı oldum. Sonra məni Mehdi müəllim öz yerinə, deməli kafedra müdürüydü, öz yerinə məni kafedraya məsləhət gördü müdür vəzifəsinə. O zaman da 2 vəzifə tutmaq olmazdı. Ona görə mən Ərzəmlə dekan vəzifəsindən istifa etdim və molekulyar fizika kafedrasının müdürü oldum. Kafedranın müdürü mən 16 il, deməli 84-cü ilə qədər kafedra müdürü oldum. Bununla əlaqədar mən elmi fəaliyyəti, tədrislə əlaqədar elmi fəaliyyəti davam etdirirdim. Və 1980-ci ildə o zamanları problem laboratoriya yaratmaq Respublikanın səlahiyyətində deyildi təkcə. SSR Nazirlər Səvətinin qərarı ilə molekulyar biologiya üzrə elmi tədqiqat problem laboratoriyası yaradılmasına nail oldum 1980-ci ildə. O laboratoriyanın müdür vəzifəsində çalışdım.
Bugüne kadar da 2005 yıla kadar o laboratuvarya ayrıca faaliyet gösterdi. 2005 yılda o laboratuvarda dahil olmakla fizika problemleri Elmi Tədqiqat İnstitutu yaradıldı. Onun nəzdindəki Nəzəri Fizika Şöbəsinin müdürü vəzifəsi mənə həvalə olundu. Bugünə qədər orada davam edirəm. Mən ümumiyyətlə elmi araşdırmam molekulyar fizikadır. Deməli, molekulyar biofizika. Bioloji, molekullar, quruluş funksiya əlaqələrinin tədqiqi. Bu sahədə apardığım işlər hər halda deməli, dünyanın bir çox elmi jurnallarında dərc olunub məqalə şəkildə mənim 400-dən çox elmi məqaləm çap olunub və yetişdirdiyim kadrlarda 25-dən çox elmi kadrlar da bunların içərisində rəhbər olduğum kadrlar bunların içərisində elmilər doktoru və elmilər namizədi indiki dildən desək fizika üzrə fəlsəfə doktoru var. Kadrlar hazırlanana da mən bacardığım qədər üzərimdən gələni əsirgəməmişəm və hazırda da davam etdirirəm. Ümumiyyətlə, pedagoji sahədə də mən fəaliyyətim olubdur. Deməli, Azərbaycandan ilk bir ali məktəb işçisiyəm, ilk alim deyil, ilk alimim ki, SSRİ universitetləri üçün optika üzrə dərs kitabı yazmışam. Bu dərs kitabı 1977-ci ildə çap olunub böyük nəşrlə, böyük nüsxələrlə. Sonra 2016-cı ildə Moskvada mənə müraciət elədilər ki, bəs universitetlər bu kitabı yenidən nəşrini tələb edirlər. Ona görə icazə verməlidir, xahiş edirik. Bilirsiniz ki, bu əqli məhsuldur. Əqli məhsulu yenidən çap eləmək üçün mütləq müəlliflə müqavilə bağlanmalıdır. Müqavilə bağlandıq və o yenidən nəşr olundu. Azərbaycan dilində mənim ümumi fizika kursunun mexanika, molekulyar, optika üzrə deməli, 3 ciltlik kitabım çapdan çıxıbdı. O da tələbələr üçün çox böyük əhəmiyyətdir. Mən güman edirəm ki, bu 100 illərcə bu dərs kitabı tələbələrin stol üstü kitabı olacaq. Mən 1993-cü ildə məni Erzurum Atatürk Üniversitesi'nə dəvət etdilər. Professor olarak orada çalışdım. Və ondan sonra 95-ci ilə qədər İstanbul Üniversitesi'nə dəvət etdi. İstanbul Üniversitesi'ndə professor olarak çalışdım. Türkiye'de çalıştığım müddətdə 6 kitap yazdım Türk dilində. Onlardan deməli Təməl Fizika, Optics, Molekulin Yapısı 2 ciltlik və o kitablarda Türkiye'de bugünə qədər çox geniş istifadə olunur. Bundan başqa mən Rus dilindən Türk dilinə məşhur akademik Bakılı, akademik Landau'nun Fizika Hamı, Herkes Üçün Fizika kitabının deməli 3 cildini mən tərcümə elədim Türk dilinə və bu da mənim bu cür fəaliyyətlərimdir. Və prezidentimiz, möhtərəm prezidentimiz mənim pedagoji fəaliyyətimi dəyərləndirərək mənə əməkdar müəllim ünvanı da verdi. Bu mənim üçün böyük fəxirdir. Hər şeydən əvvəl ona görə ki, bu sərəncamın altında möhtərəm prezidentimizin imzası durur. Mən də çalışıram ki, öz fəaliyyətimlə belə bir qayğını öz fəaliyyətimlə daha yüksək səviyyədə göstərir. Ünlü dərəsinin böyük tarixi var. Şübhəsiz ki, o tarixi öyrənmək və Qaraqoyunlu cəmaatının bir-birinin əlaqələrinin itməməsi üçün belə bir saytın yaradılması çox əhəmiyyətlidir. Və güman edirəm ki, burada ümumiyyətlə Qaraqoyunlu dərəsindən olan ziyalıların bu işə cəlb olunması çox gözəl nəticə verə bilər. Çünki bizim gənclər də görməlidir ki, biz harada yaşamışıq. Qaraqoyunlu cəmaatı çox zəhmətkeş cəmaat. Mən arzu edərdim ki, o dövrün zəhmətkeşliyi indi də davam eləsin, nəslimizə davam eləsin. Çünki orada belə idi ki, insan Qaraqoyunlu dərəsində insana münasibət yalnız onun işinə görə idi. Və mən arzu edirəm ki, o ənənə indi də davam eləsin.